gözəl müəllim, gözəl pedaqoq, Azərbaycan Respublikasının xalq artisti Zabit müəllim Nəbizadəni salamlayıram və onu sevərək bu gözəl səhniyə dəvət edirəm. Zabit müəllim, bu ailənin istəyidir, bu Məsim qardaşımın istəyidir ki, sizləri də sevərək bu gözəl səhniyə dəvət edək. Əlbəttə ki, Zabit müəllimi tarda müşahidə edəcək Nurlan Cəbizadə. Kəmançada Respublikanın əməkdar artisti Xəyyam Məmmədov. Thank you.
tapmıram bir təbib kim ona dərdim açam mən Zabit Nebizade.